ilk şəhərləri biz məhz bax burada, bu yerdə vermişik. Və bu abidənin yanında düşmənin səngəri yerləşirdi. 5-6 müdafiə xətti mövcud idi bu istiqamətdə. Və Azərbaycan əskəri, Azərbaycan zabiti ölümə gedirdi. Bax, bu müdafiə xəttini və bundan sonraki müdafiə xətlərini yarmaq üçün. Sözün əsl mənasında ölümə gedirdi. Öz canını fəda edirdi. Ki, üç rəngli bayrağımız Şuşada və bütün digər o vaxt işğal altında olan torpaqlarda dalğalansın. Öz canını fəda edirdi ki, Azərbaycan xalqı öz ləyaqətini bərpa etsin, ədaləti bərpa etsin və xalqımız öz torpaqlarına qayıtsın.